Sumqayıt şəhərində sakinlərlə aparılan profilaktiki söhbətlər öz təsirini göstərir. Sumqayıtda aparılan maarifləndirmə işləri artıq öz işini görməkdədir. Bulvar ərazisinə sakinlərin girişi tamamilə məhdudlaşdırılıb. Ərazidə restoranların, əyləncə mərkəzlərinin və idman qurğularının fəaliyyəti tamamilə dayandırılıb. Bildirək ki Baçılıya yanaşı Sumqayıt şəhərində də xüsusi karantin rejiminin gücləndirilməsi istiqamətində həyata keçirilən tədbirlər çərçivəsində Daxili İşlər Nazirliyinin daxili qoşunlarının hərbi qulluqçuları, polis əməkdaşları ilə birgə xidmətə cəlb ediliblər.